Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abazyan tutduğu vəzifədən azad edilib. Erməni mediasında verilən xabərə görə, bu barədə baş nazir Nikol Paşinyanın təklifi ilə prezident Vahagın Xaçatryan sərəncam imzalayıb. Armen Abazyan 2020-ci ilin noyabrın 8-də Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru vəzifəsinə təyin edilib. Bundan əvvəl 2020-ci il avqustun 12-sindən Kəşfiyyat Xidmətinin rəisi müavini vəzifəsində işləyib.